NATO-nun komitə sədri Ermənistana çağırış edib. O, rəsmi Rəvandan nə istəyib? Bu barədə daha ətraflı irəliyən dəqiqələrdə məlumatda olacaqsınız. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərlərin 17 buraxılışı ilə qarşınızdayıq. Studiyada Jailə Ədilovadır. Ölkə və dünya gündəmində baş verən ən mühüm xəbərlər barədə təfsilatı ilə anonslardan sonra. Mən Ermənistanı alyansı üzv olmağa çağırıram. NATO-nun komitə sədrindən absurd təklif. Ukraynanın yeni müdafiə naziri kimdir? Volodimir Zelenskidən gözlənilməz addım. Kabil xətlərində qısa qapanma oldu. Satıcılar son anda faciənin qarşısını aldılar. Sədərəkdə təhlükəli anlar. İndi isə daha ətraflı təqdim edirik. Ermənistan silahlı qüvvələri təxribat törətməkdə davam edir. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, həm qarşı tərəf mövqelərimizi atəşə tutub, həm də Qarabağdakı separatçılar səngər qazmağa cəhd ediblər. Sentyabrın 4-ü saat 9:50-də Ermənistan silahlı qüvvələrinin bölmələri Dəvəli rayonunun Arazdəyən yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikasının Sədərək rayonunun Heydərabad yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutub. Bu barədə məlumatı Müdafiə Nazirliyi yayıb. Bildirilib ki, ordumuzun bölmələri tərəfindən cavab tədbirləri görülüb. Nazirliyin bundan əvvəl yaydığı açıqlamada isə qeyd olunurdu ki, Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkeçər rayonunun Yuxarı Şorca yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Yerlicə yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan atəşə tutmuşdu. Bundan başqa Şərur rayonunun Havuş yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərimiz də atəşə tutulub. Sentyabrın 4-ü saat 11:20-də Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikası Şərur rayonunun Havuş yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeləri Ermənistan silahlı qüvvələrinin üzbəüz istiqamətdə yerləşən bölmələri tərəfindən atıcı silahlardan atəşə tutulub. Müdafiə Nazirliyindən bildirilib ki, ordumuzun bölmələri qeyd olunan istiqamətdə cavab tədbirləri görüb. Bundan başqa Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisində fəaliyyət göstərən qeyri-qanuni erməni silahlı dəstələri Azərbaycan ordusunun Xocavənd rayonu istiqamətində yerləşən mövqelərinə yaxınlaşmaq məqsədi ilə yeni səngər yolları qazmağa cəhd göstəriblər. Ordumuzun bölmələrinin gördüyü təxirə salınmaz tədbirlər nəticəsində aparılan qazıntı işləri dərhal dayandırılıb. Bölgədə vəziyyəti gərginləşdirməyə çalışan Ermənistan silahlı qüvvələri həmçinin Kəlbəcər istiqamətindəki mövqelərimizi də hədəf alıb. Müdafiə Nazirliyinin təxribatla bağlı məlumatı var. Sentyabrın 4-ü saat 7:20-də Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkeçər rayonunun Yuxarı Şorca yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Yerlicə yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb, bölmələrimiz qeyd olunan istiqamətdə cavab tədbirləri görüb. Prezidentin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev qərəzli mövqeyinə görə BBC telekanalını tənqid edib. O, həmçinin NATO-nun sabiq baş katibinin Ermənistan hökumətindən pul aldığını sübuta yetirən faktlar ortaya qoyub. Prezidentin köməkçisi Hikmət Hacıyev NATO-nun keçmiş baş katibi Anders Fogh Rasmussen'in Ermənistan hökumətindən pul almasını ifşa edib. Həmçinin BBC-ni qərəzli olmaqda suçlayıb. Bu barədə Hikmət Hacıyev X-də paylaşım edib. Pullar danışır seriyasından. Göründüyü kimi Avropanın ən dəhşətli, qanlı və cinayətkar separatçı qurumu olan Qondarma Dağlı Qarabağ Respublikasının dırnaqarası yubileyə rəfəsində Ermənistan hökumətinin və erməni lobby qruplarının göstərişi ilə yeni dramatik dezinformasiya və manipulyasiya kampaniyasına start verilib. Biabırçılıq olsa da ən azından NATO-nun keçmiş baş katibi təbliğat kampaniyasına görə Ermənistan hökuməti tərəfindən pul aldığını inkar etmir. Bəzi siyasətçilər riyakarlıqla dünyanı yaxşı və pis separatçılar və cinayətkarlara bölürlər. Köhnə vərdişlərdən vaz keçmək çətindir.
Amma narahat edən odur ki, BBC öz nizamnaməsində bütün materiallarında lazımı qərəzsizliyə nail olmağa sadiq olduğunu, bu öhdəliyin reputasiyaları, dəyərləri və tamaşaçıların etimadı üçün əsas olduğunu bildirsə də, bir tərəfli və qərəzli agresiv manipulyasiya və yalan təbliği ilə məşğuldur. O cümlədən Kontekst proqramında. BBC bütün səslər, xüsusən də həssas mövzular üçün platforma rolunu oynamalıdır deyə prezidentin köməkçisi qeyd edib. Hikmət Hacıyev NATO-nun sabiq başçısının hansı mənbələrdən gəlir aldığına dair bəyannaməni də paylaşımına əlavə edib. Bakıdan Qarabağda yaşayan erməni əsirli şəxslər üçün göndərilən ərzaq yükü 7 gündür ki, Ağdam-Xankəndi yolunda gözlədilir. Hazırda əməkdaşımız Mərahim Nəsibov da onlarla birgə həmin ərazidədir. Ondan ən son məlumatları öyrənməyə çalışacağıq. Mərahim, hər vaxtınız xeyir olsun, salamlayırıq sizi. Buyurun, söz sizdədir. Salam Şahla, hər vaxtınız xeyir olsun, səni və izləyicilərimizi salamlayırıq. Bildiyiniz kimi, avqustun 29-unda Azərbaycan Qızıl Aypara Cəmiyyəti dinindən, milliyyətindən, irqindən aslı olmayaraq hər kəsə yardım etmək, kömək etmək məqsədi ilə humanitar yük karvanı yola salıb və Azərbaycan Qızıl Aypara Cəmiyyəti Qarabağda yaşayan erməni əsilli sakinlərə ilkin mərhələ üçün 40 ton un yardımı nəzərdə tutulub. Lakin buna baxmayaraq artıq 7 gündür ki, Azərbaycan Qızıl Aypara Cəmiyyətinin rəhbər işçiləri, həmçinin könüllüləri Ağdam-Xankəndi yolunda gözləyir. Ərzaq yükünün ünvanına çatması üçün zaman sərf edirlər. Bu da səbəbsiz deyil, çünki qarşı tərəf, yəni ermənilər bu yükün ünvanına çatmasına qarşı çıxır, qeyri-adekvat davranış sərgiləyirlər. Bununla da əslində özlərini ifşa edirlər. Yəni, Xankəndidə Azərbaycanın Qarabağ iqtisadi zonasında yaşayan erməni əsilli sakinlərin heç bir humanitar böhrandan əziyyət çəkmədiyini göstərir bu hadisə. Lakin buna baxmayaraq, Azərbaycan Qızıl Aypara Cəmiyyətinin işçiləri bu ərzaq yükünün ünvanına çatana qədər burada dayanacağını bildirir və bu missiyaya nail olana qədər, yəni məqsədlərinə nail olana qədər burada dayanacaqlarını bildirirlər və bu missiyanın yerinə yetirilməsində israrlıdırlar. Lakin qeyd etdiyim kimi, ermənilər növbəti dəfə qeyri-adekvat davranış göstərərək beynəlxalq ictimaiyyəti çaşdırmaq məqsədi ilə məzlum obrazı yaradıb, bu yüklərin ünvanına çatdırılmasına qarşı çıxır, güya sözlə humanitar böhrandan dəm vurur və əslində özlərini ifşa edir və Xankəndidə heç bir humanitar böhranın olmadığını göstərirlər. Buna baxmayaraq, Azərbaycan Qızıl Aypara Cəmiyyəti bu yüklərin ünvanına çatana qədər burada dayanmaqda israrlıdır və onlar missiyaya nail olana qədər, bu missiyanı tamamlayana qədər burada dayanacaqlarını bildirirlər. Əslində isə bu bir daha istər fərd, istərsə də xalq olaraq azərbaycanlıların fərqini bir daha ortaya qoyur və onların, azərbaycanlıların, Azərbaycanın humanizm dəyərlərinə necə sədaqət göstərdiyini növbəti dəfə sübut edir. Baktıvi olaraq biz də hadisə yerindəyik və bizim müşahidələrimiz davamlı olaraq davam edəcək və hər hansı bir yenilik olarsa, yeni məlumatlar olarsa izləyicilərimizə də təqdim edəcəyik. Hələlik bizdən bu qədər, Jalə, buyur, söz səndədir. Aydındır Mərahim, ətraflı məlumat üçün təşəkkür edirik. Dəyərli tamaşaçılarımız, xatırladaq ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Mərahim Nəsibov idi. Buraxılışımız isə davam edir. NATO Ermənistana çağırış edib. Qurumun Avropa İnkişaf Komitəsinin sədri Günter Fehlinger rəsmi rəvanı alyansa üzv olmağa çağırıb. Hətta bu məsələdə Bidenin də adını hallandırıb. NATO-nun Avropa İnkişaf Komitəsinin sədri Günter Fehlinger Ermənistanı alyansa üzv olmağa çağırıb. O, bu barədə X sosial şəbəkəsində yazıb. Nikol Paşinyan, mən Ermənistanı NATO-ya üzv olmağa çağırıram. Joe Biden Ermənistanı müdafiə edəcək, deyə Fehlinger qeyd edib. Bildirək ki, Günter Fehlinger Avstriyalı iqtisadçı, eləcə də idarə etmə və inkişaf üzrə məsləhətçidir. Avropa Xalq Partiyasının Kiçik və Orta Müəssisələr İttifaqının keçmiş baş katibi olub. 2005-ci ildən Günter keçid dövrünü yaşayan Avropa ölkələrində, əsasən Kosova, Albaniya və Ukraynada iqtisadi islahatlara və Kiçik və Orta Müəssisələr İttifaqının siyasətinə diqqət yetirir. Bugün dünyanın diqqəti Soçidədir. Çünki Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğanın Rusiyalı həmkarı Vladimir Putinlə görüşünə saatlar qalıb. Ölkə başçılarının bir sıra məsələlərlə yanaşı, taxıl sazişinin yeni şərtlərlə bərpasını müzakirə edəcəkləri də bildirilir.
Türkiye Prezidenti Recep Tayyip Erdoğan ve Rusya'nın devlet başçısı Vladimir Putin bugün sentyabrın 4-də Soçi'de görüşecek. Diplomatik mənbələrdən TASS agentliyinə verilən məlumata görə iki ölkə lideri Birleşmiş Milletler Təşkilatının yeni şərtlərinə uyğun olaraq taxıl sazişinin bərpası məsələsini müzakirə etməyi planlaşdırırlar. Məlumata görə Birleşmiş Milletler Təşkilatının əsas təkliflərindən biri Avropa tərəfindən Rusya'nın qida istehsalçılarına qoyulan məhdudiyyətlərin aradan qaldırılması. Putin ve Erdoğan arasında baş tutacak danışıqlarda Qətərin iştirakı ile Rusya taxılının Türkiye üzerinden Afrika'ya çatdırılması variantı da müzakirə olunacak. Bundan əlavə görüşdə Rusya'nın təbii qazının Türkiye vasitəsilə Rusya'dan Avropaya nəqli məsələsinin də nəzərdən keçiriləcəyi gözlənilir. Qeyd edək ki, 2022-ci il iyul ayında Türkiye, Rusya, Ukrayna ve Birleşmiş Milletler Təşkilatının iştirakı ile taxıl sazişi imzalanıb. Sənədin müddəti bu il iyulun 17-sində başa çatıb və Moskva sazişdə iştirakını dayandırıb. Rusiyadan söz düşmüşkən bu ölkə növbəti dəfə pilotsuz uçuş aparatlarının hücumuna məruz qalıb. Ölkənin Müdafiə Nazirliyinin yaydığı məlumata görə Ukrayna Silahlı Qüvvələrinə məxsus pilotsuz uçuş aparatlarının hücumu zamanı Kursk vilayətinin Kurchatov şəhərində yanğın baş verib. Rusiyanın Kursk vilayətində Ukrayna silahlı qüvvələrinə məxsus pilotsuz uçuş aparatı zərərsizləşdirilib. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Qurumdan bildirilib ki, Qaradənizin Kırım sahilləri hissəsində də pilotsuz uçuş aparatları zərərsizləşdirilib. Daha sonra isə vilayətin qubernatoru Roman Starovoyt hadisə ilə bağlı Telegram kanalında yazıb. Qubernatorun sözlərinə görə, PUA hücumu nəticəsində Kurchatov şəhərində Federal Təhlükəsizlik Xidmətinin Kursk vilayəti üzrə idarəsinin yerləşdiyi binada yanğın baş verib. Hadisə nəticəsində insan itkisi qeydə alınmayıb. Xəbər verdiyimiz kimi Ukraynanın Müdafiə Naziri istefaya göndərilib. Prezident Volodymyr Zelenski artıq onun vəzifələrini icra etmək üçün yeni namizəd də tapıb. Bəs yeni nazir kimdir? Sıradakı sujetdən biləcəksiniz. Ukrayna Prezidenti Volodymyr Zelenski Müdafiə Naziri Oleksiy Reznikovu işdən azad etmək qərarına gəldiyini və onun yerinə Dövlət Əmlak Fondunun rəhbəri Rüstəm Umerovun keçməli olduğunu bildirib. Bu barədə dövlət başçısı video müraciətində bildirib. Onun sözlərinə görə kadr dəyişikliyi barədə təklif bu həftə parlamentə göndəriləcək. Oleksiy Reznikov bu 550 gündə geniş miqyaslı müharibədən keçdi. Hesab edirəm ki, Nazirliyin həm ordu ilə, həm də bütövlükdə cəmiyyətlə yeni yanaşmalara və digər qarşılıqlı fəaliyyət formatlarına ehtiyacı var. İndi Nazirliyə Rüstəm Umerov başlıq etməlidir. Ukrayna Ali Radası bu adamı yaxşı tanıyır və cənab Umerovun əlavə təqdimata ehtiyacı yoxdur. Mən parlamentin bu namizədliyi dəstəkləyəcəyini gözləyirəm. Məlumat üçün bildirək ki, Ukraynanın Müdafiə Naziri Oleksiy Reznikov artıq istefa məktubunu Ali Radaya təqdim edib. O, bu barədə sosial şəbəkə hesabında məlumat verib. Mən istefa məktubumu Ukrayna parlamentinin sədri Ruslan Stefançuka təqdim etdim. Ukrayna xalqına xidmət etmək və Ukraynanın müasir tarixinin ən çətin dövrü olan son 22 ayda Ukrayna ordusu üçün çalışmaq şərəfidir deyə o paylaşımında qeyd edib. Qeyd edək ki, Oleksiy Reznikovu əvəz edəcək 41 yaşlı Rüstəm Ənvəroğlu Umerov 2019-cu ildən Ukrayna Ali Radasının deputatıdır. Əslən Kırımın Aluşta şəhərindən olan Umerov Özbəkistanın Səmərqənd vilayətində dünyaya gəlib. Rüstəm Umerov milliyyətcə Kırım tatarıdır və müsəlmandır. Xatırladaq ki, 2-ci Qarabağ müharibəsi dövründə Rüstəm Umerov Anadolu agentliyinə müsahibəsində Ukraynanın Qarabağı Azərbaycanın ayrılmaz parçası kimi tanıdığını xatırladıb, münaqişə bölgəsindəki Ermənistan hərbçilərinin işğalçı olduğunu vurğulayıb. Sədərək Ticaret Mərkəzində yanğın təhlükəsi yaranıb. Təhlükə anını əks etdirən görüntülər sosial şəbəkələrdə paylaşılıb. Videodan aydın olur ki, Ticaret Mərkəzindəki mağaza sıralarından birində bir-birinə sıx formada yerləşdirilmiş elektrik xəttlərində qısa qapanma baş verib. Satıcılar alışma yaranan hissəyə yanğın söndürən balonla müdaxilə edərək alovun daha böyük əraziyə yayılmasının qarşısını alıblar.
Haber verdiğimiz kimi öten gün Kürdəmir'de güclü zəlzələ baş verib. Bəs Azərbaycanda növbəti güclü zəlzələ gözlənilir mi? Seismoloji Xidmət Mərkəzinin baş direktoru Qurban Yetirmişlinin bununla bağlı açıklaması var. İzləyək. Respublika ərazisində yaxın günlər üçün katastrofik dağıdıcı zəlzələ gözlənilmir. Qaldı ki, hiss olunan belə zəlzələr heç bir problemi yoxdur. Ehtimal olunur, bunların içərisində bir hiss olunan zəlzələr ola bilər. Dünənki zəlzələ Kürdəmir rayonundakı baş verib. Bu zəlzələ də deməli dərində olduğuna görə 5.10-dakı, yəni magnituda Richterlə Respublikanın əksər rayonlarında hiss olunmuşdur. Zəlzələ epicentrdə 5 bala yaxın idi. Dediyim kimi, normal tikillərdə heç nə əmələ, hətta çatlar belə olmamalıdır. İndi varsa da, yəqin ki var, hansı ki onlar köhnə, keyfiyyətsiz tikillərdir, normativlərə uyğun deyil, özül yaxşı qoyulmuyor, sismik, antisismik deyilər o kəmərlər ki var, yəqin bağlamaları yoxdur. Bax, bu cür məsələlər ola bilər. Belə hörmətli tamaşaçılarımız, saatın əsas xəbərlərini təqdim etdik. Diqqətiniz üçün minnətdarıq. Siz isə daim yenilənən xəbərləri Baku TV saytından və sosial şəbəkələrdəki hesablarımızdan izləyə bilərsiniz. Eyni zamanda qarşılaşdığınız maraqlı hadisələr və yaxud sizi narahat edən məsələlər varsa, qaynar xəttimiz günün 24 saati ixtiyarınızdadır. Növbəti xəbər buraxılışımız isə günün əsas xəbər buraxılışı olacaq. Saat 20-də efirdə olacaq. İzləməyi unutmayın. Sağ olun, sağlıqla qalın.